2021-ci ilin sentyabrında azadlığa çıxan kriminal aləmdə Rufo Gəncinski kimi tanınan Ülfət Tağıyev, Kazımov Anar Rüstəm oğlunun ailəsinə 10 min dollar pul yardım edib və şəhidimizə görə başsağlığı verib. Bu, o Anardır ki, avqustun 3-ü Laçın rayonunda şəhid oldu. Anarın şəhid olması haqda məlumatda bildirilir ki, erməni silahlıları Laçın rayonunda yerləşən milli ordumuzu atəşə tutub və Anar Kazımov aldığı güllə yarasından şəhid olub. Xəbər verilir ki, Anar Kazımov Şəmkir rayon Qaracəmirli kənd qəbirsanlığında dəfn olunub. Allah rəhmət etsin. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.